Artıq 2 ildir ki Xəzər TV-nin efirində yayımlanan Bir Gün Sizdə, Bir Gün Bizdə verilişində gərgin anlar yaşanıb. Qalanyus xəbər verir ki, verilişin ötən gün yayımlanan buraxılışında iştirakçılar arasında qalmaqal yaşanıb. Müğənni Yaqut Qarabağlının evinə qonaq gələn iştirakçıların əvvəl sözləri çəp gəlib, daha sonra bəy iştirakçı stəkanındakı suyu xanımın üstünə atmağa çalışıb. Onlar daha sonra bir-birlərini təhqir ediblər. Qalanyus həmin görüntüləri təqdim edir.